Əli bəy, əvvəlcə tanınmış iqtisadçı və Adalet Partiyasının sədri Qubad İbadoğlunun yılın 23-dəki həbsindən başlamaq istərdim. Siz bu həbsi bir hüquqşünas və bir siyasətçi kimi necə dəyərləndirərdiniz və sizcə bu həbsdən məqsəd nədir? Salam Sevinç xanım, hər vaxtınız xeyir olsun hörmətli izləyicilər. Qubad İbadoğlunun həbs olunmasında demək olar ki, hüquq iştirak etmək. Ona görə də hüquqi baxımdan şərh olunmağa demək olar ki, layiq deyil bu hadisə. Ortada cinayət hadisəsi yoxdur, təqsir yoxdur, sübutlar yoxdur. Tamamilə siyasi sifariş əsasında Azərbaycan cəmiyyətinin bütün təbəqələrində şübhə yaradan, daha doğrusu heç bir təbəqəsinin inanmadığı saxta bir işdir. Həm də o dərəcədə saxta ki, demək olar ki, heç kimi aldada bilməyiblər. Əslində, bu bəlkə də bizim üçün, ölkə müxalifəti, demokratik ictimaiyyət üçün yaxşı haldır ki, artıq hökumət ilk addımdan böyük bir uğursuzluğa düşar olub, Qubad İbadoğluna qarşı irəli sürdüyü ittiham bütün cəmiyyət tərəfindən qeyri-ciddi, absurd, yaraşmayan kimi qəbul edilir. Burada artıq hökumət ilk iflasını, uğursuzluğunu yaşayıb. Nəyə görə hökumət belə bir addımı attı? Əlbəttə, mən görürəm ki, bir neçə gündür sosial şəbəkələrdə də bu barədə müzakirələr gedir, hətta mübahisələr gedir. Bir sıra səbəblər var ki, hökumət Qubad İbadoğlunun həbsinə qərar verib. Bunların arasında Qubad bəyin birbaşa korrupsiya araşdırmaları səbəb kimi göstərilir. Yeni bir siyasi qüvvə yaratmağa çalışması, Adel Partiyasını yaratmağa çalışması, daha doğrusu yaratması səbəb kimi göstərilir. Londonda hörmətli Cəmil Həsənli və Arif Məmmədovla birlikdə yaratdığı təhsil fondunu xüsusilə hökuməti narahat edib, bu səbəb kimi göstərilir. Bir sıra belə səbəblər toplusundan söhbət gedir. Məncə, hamısı doğrudur, elə hamısı var. Yəni, Qubad İbadoğlu nəinki ölkədə, dünyada tanınan bir ictimai siyasi xadimdir və onun həbsi üçün qərar vermək elə də asan deyil. Deməli, burada səbəblər toplusundan söhbət gedir. Çoxlu səbəblər hamısı toplanıb. Yəni, Qubad bəy məsələn gedir, bu Londonda o Əliyevlər ailəsinə məxsus olan London mülklərini ifşa eləyəndə də Paşa Holdinga aid olan müxtəlif şirkətlərin korrupsiyasını araşdıranda da hökuməti narahat edirdi və o cümlədən də ən sonda ola bilsin ki, o son damla o səbir kasasını daşırdan və həbs qərarı verməyə səbəb olmuş, bəlkə də həmin o təhsil fondudur. Təhsil fondunda da hökumət öz üçün nə təhlükəli görüb, narahat olublar ki, birdən doğrudan da Azərbaycan hakimiyyətinin offshorelardakı pulları müsadirə olunar, sonra da həmin təhsil fonduna gedər. Yeri gəlmişən ortada bir şey yoxdur. Cəmil müəllim bu barədə məlumat verib, təhsil fondu sadəcə yaradılıb, qeydiyyatdan keçib, ora hələ heç kim pul da köçürməyib, hər hansı bir layihə də həyata keçirilməyib. Yəni, hökumətin qorxusu biraz vaxtından əvvəl olub. Amma mən düşünürəm ki, bunların hamısı bir yerdə gətirib hökumətdə bu qənaət yaradıb ki, Qubad İbadoğlunu həbs etsinlər. Amma Qubad İbadoğlunu həbs etməklə özləri üçün çox ciddi problemlər də yaradıblar. Çünki Azərbaycan hakimiyyəti üçün təzə xəbər deyil, günahsız, cinayət törətməmiş insanları həbs etmək. Mütəmadi olaraq bu işlə məşğuldurlar. Elə dünən Xalq Cəbhəsi Təşkilat Şöbəsinin müdür mavini Elxan Əliyevi həbs ediblər, onu dələduzluqda ittiham ediblər, özü cinayət içində olanlar. Ondan əvvəl nə qədər həbslər həyata keçirdiblər, amma çox təəssüf ki, o siyasi məhbusların böyük bir hissəsi dünyada tanınmır və beynəlxalq aləm tərəfindən də haqq etdikləri dəstəyi görmürlər. Görünür, bu da Əliyev hakimiyyətində müəyyən bir özgüvən yaratmışdı ki, artıq Qubad İbadoğlunu da həbs edənlər və böyük bir reaksiya yaratmaz. Amma Qubad bəyin həbs olunmağı həm ölkənin daxili ictimaiyyətində, həm beynəlxalq ictimaiyyətdə ciddi etirazlar yaradıb. Mən hesab edirəm ki, Azərbaycan hökuməti belə bir ciddi etiraz olacağını proqnozlaşdırmayırmış. Eyni zamanda ölkə ictimaiyyətinin, ölkənin demokratik qüvvələrinin hamılıqla Qubad bəyə dəstək olacağını da görünür, gözləmirmiş. Məncə, hal-hazırda məqsədlərinə nail ola bilmirlər. Məncə, içərilərində bir peşmançılıq da var. Çünki Azərbaycan hakimiyyəti bu addımı atmaqla nəyə nail olmaq istəyir? Məqsəd nə idi? Demokratik düşərgəni zəiflətmək, adamları qorxutmaq,
süslük yaratmaq, insanlarda bir ümitsizlik yaratmaq, hamınızı əzəcik mesajını hamıya çatdırmaq. Amma əksinə oldu. İndi cəmiyyətdə birləşmək ovqatı daha güclüdür, müqaviməti təşkil etmək ovqatı daha güclüdür, insanlarda qorxu əvəzinə mübarizə əzmi yaranıb, ikrah hissi yaranıb, insanlar artıq bu qədər də olmaz, bu gedişlə hamımıza növbə çatacaq ovqatındadırlar və bu mənada hesab edirəm ki, hökumət əsas məqsədinə demokratik qüvvələri zəiflətmək və xalqı hamılıqla susmağa məcbur etmək məqsədinə nail ola bilmir. Eyni zamanda beynəlxalq aləmin də daha ciddi reaksiya verməsi hökumətin planlarını suya salır. Ona görə də mən hesab edirəm ki, Qubad İbadoğlunun həbsi ölkənin demokratik qüvvələrini, demokratik düşərgəni sistemli şəkildə zəiflətmək və cəmiyyətin müqavimət potensialını ardıcıl şəkildə zəiflətmək siyasətinin tərkib hissəsi idi. Amma bu gün deyə bilərəm ki, hökumət öz məqsədinə nail ola bilməyib. Və mən hesab eləmirəm ki, artıq bu həbs ölkənin demokratik düşərgəsini ciddi şəkildə zəiflədə bilib. Əksinə, bu gün məsələn Qubad İbadoğlunun apellyasiya məhkəməsi keçirilirdi. Biz hamımız, Xalq Cəbhəsi rəhbərliyi, fəallar, Milli Şura rəhbərliyi, vətəndaş cəmiyyətinin fəalları, gənc fəallar, hamımız oradaydıq. Çox kütləvi şəkildə məhkəmədə iştirak edirdik və Azərbaycan hakimiyyətinə hamımız birlikdə mesaj verdik ki, Azərbaycanın demokratik qüvvələri bu repressiyadan daha da yaxşı, daha da sıx birləşmək, təmərküzləşmək, daha həmrəy olmaq, bir-birini daha sıx qorumaq mesajını alıblar. Yəni, qorxub, dağılışmaq, gizlənmək, fərdi şəkildə başını qorumaq yox, daha da sıx birləşmək, daha da yaxşı təşkilatlanmaq və daha kütləvi müqavimət göstərmək mesajını Azərbaycanın demokratik qüvvələri alıblar və bu mənada hesab edirəm ki, hökumət Qubad İbadoğlunun həbsi ilə əsas məqsədinə nail ola bilmir.